Salam, Dərə bəylər ölkəsi. Bu dərəbəyxanada bəylər, xanlar, şahlar başınıza oyun açır, bilirəm. Çoxsu da Həsən ağanın qohumlarıdır, başınıza oyun açanlar. Qarpız əkirlər, bostanınıza daş atırlar, siz isə oyna bizimlə, oyna, al bizi qoza, oyna baxışınızla. Sabir deyimiylə, çək başına yorğanını nikbətdən ayılma, laylay bala laylay, yat, qal dala laylay modundasız. Ölkə talanır, dağdılır, siz 5-6 qədə güdənin əlində qalmışsınız. Allah sizin yaxanızı bu hoqqabaz məmurlardan qurtarsın. Görürəm, daşdan səs çıxır, sizdən yox. Bəziləriniz bir qarın çörək, bəziləriniz isə iş hayındasız. Bu kasıbıstanda halınız budur, hərəkətsizlik. Biləsiniz ki, hərəkətsizlik bərəkətsizlikdir. Kimsəyə xeyir gətirməz ətalət. Çörəyi və işi düşünməyənlərdən savayı, aralarınızda bəziləriniz isə ət, alət axtarışındasınız. Dərin bir yuxu içindəsiz. Başınız gəzməyə çıxanlara, şov biznesə və oynaşanlara qarışıb. Artıq oynamaq yox, oyanmaq vaxtıdır. Kanal 13-ü izləyirsiniz. Studiyada Arzu Sayadoğludur. Hə, ötən həftə çoxlu sayda məmur talanları və xalqın büdcəsindən qarət edilən milyonların üzə çıxarılması ilə gündəmə gəldi. Xəbərlərdə 1 milyona villa, 440 minə maşın alan rektorda gördük, bir qəsəbə böyüklüyündə dəbdəbəli sarayı və gizli yeraltı qaçış tuneli üzə çıxan baş dindar, Allah şükür, Paşazadəni də. Oxuduğumuz xəbərlər arasında çox milyonluq mülkü olan Şəkilin icra, icarə və biçarə başçısı Elxan Üsubovun ucu bucağı yazmaqla bitməyən imarətləri, obyektləri, otelləri, MMC-ləri və Belarusa qədər uzanan şirkətləri də gözümüzdən qaçmalı. Bilirsiniz də biz quşu və quşlayanları gözündən vururuq. Vuranda da babat vururuq malına. Nəysə, yaralı barmağı isladaraq bir dərdə dəva olmayan Azərbaycan gəmiriciləri hərəsi bir yandan beləcə büdcəni yağmalayıb xaricə şirkətlər, otellər, lüks binalar tikmək üçün uçurlar, daşıyırlar. Məzlum xalq isə sabaha necə sağ çıxa biləcəyəm qayğısı ilə yaşayır. Nə deyim bu vətənin, ey Dəccalabad ölkəsinin sakinləri, bu nə haldır düşmüsən, bu necə gündür vətən? Adam səni sevməyə utanır indi, vətən, üstündə neft ləkəsi, kim yuyacaq bu ləkəni, milyonçular ölkəsi, dilənçilər vətəni, Qamiz Rövşən. Ey məmləkət əhli, ey xaliqi xəlq, dərdlərinizdən danışırıq, beləliklə iç malı izləyirsiniz. Lütfən, iç mal deyərkən ağlınıza mal içmək deyil, iç materiallar gəlsin. Əziz xalqımız, ölkəmizdəki qaranlıqları bizimlə fəth edə bilməyiniz üçün fəaliyyətimiz sizin üçün açıqdır. Dəyərli izləyicilər, Kanal 13 bu ölkənin qaranlıqlarına işıq tutan yanar şamıdır, ilahi işıq kimidir. Bu işığın iqtidar tərəfindən söndürülməməsi üçün paylaşımlarınızla, dəstəyinizlə, fikirlərinizlə bizə yardımcı ola bilərsiniz. Bunun üçün verilişimizi bu anda bəyənib kanala abunə ola bilərsiniz. Qatqılarınızla yüksəldik, daha böyük ailə olduq Kanal 13 olaraq. Verilişimizdəki mövzulara xalqın səsini duyurmaq üçün fikirlərinizi yazaraq münasibətinizi bildirə bilərsiniz. Bugün xalqın problemləri mediada yer almır. O səbəbdən də xalqa sahiblənən kanala mövzusu, özü, sözü xalq olan kanalı yalnız buraxmayın, lütfən. Sizin bizə, bizim sizə çox ehtiyacımız var. Hə, dəyərli izləyicilər, talançı və rüşvətxorları tanıdırıq sizlərə. Biləsiniz ki, qarımış, qartımış rüşvət güruhu saatları mağara təfəkküründə qalmış quqqululardan qurtularaq siyasi parazitləri, para itləri və yaltaq məxluqları rədd etməli və administrasiyanın hər tapşırığına ələm yerlənişi kimi baş silkələyənləri azdıb, xalqın iradəsi ilə seçilənləri gətirməliyik milli görəvlərə. Başqa yolumuz yoxdur. Yaşıla dollara sitayiş edənlər xalqa xidməti özlərinə ar bilər.
əkil-bəkil quş olub, Londona qonan agentlik sədri Salih Məmmədov və onun çox milyonluq oğurluq pullarla dünyanın ən göz qamaşdırıcı şəhərində çoxsaylı mülklər alan və şirkətlər açan oğlu kimilərini nəzərdə tuturam. Şirkətlər. Deyəcəksiniz ki, dünənki cocuq dünyanın o başında şirkətlərə sahibdir. Ancaq biz hələ avtomobil minmiyiriz. Razıyam, haqlısız. Hə, məmləkət əhli, cümlə əhali. Bu xalq nə 26 dəfə həcc ziyarətində olduğunu deyən deputatlardan kam aldı, nə də ölkənin baş mollasından. Bu həftə Qubanın icra hakimiyyətinin və hakim niyyətinin başçısı Ziyəddin Aliyevin 200 nəfərin adını işə yazdırıb və kartlarını qamarlamasını da oxuduq və bu Azərbaycanın üzqarası oldu. Xalqın halalca əmək haqqına yiyələnəcək bu qədər qarınqulu acgöz təfəkkürlülər imzalanan sərəncamlarla icra hakimi kimi görevlərdə əyləşdirilir. Siz xəbərsiz olsanız da biz öz borcumuzu yerinə yetirərək bildirək ki, sinəsində çoxlu sayda Xristiyan Rusiyasının medalları olan medalyon şeyximiz Qafqaz Müsəlmanları İdarəsinin rəhbəri Hacı Allah Şükür Paşazadənin Şüvalanda inşa etdiyi böyük bağ evi varmış. Öyrənmiş olduq ki, adamın 4,5 hektarlıq sarayının giriş qapısının sol tərəfində 3 kilometr uzunluğunda gizli yeraltı tuneli varmış. Sual etməmək olmur, vicdanın nə olduğunu bilməyən şeyx cənnətə mi, yoxsa cəhənnəmə mi qaçmaq istəyir? Bunu bilmirik. Kim bilir, bəlkə də şeyximiz miskin və aciz cəmiyyətin indiki şeyx Nəsrullahıdır. Və ya xəbərlərdən oxuduğumuz kimi Moskvadakı Jennifer Lopez'in olduğu kef məclisində iştirakı ilə həm də kefli İskəndəri. Əlbəttə, Məmmədquluzadədən fərqli olaraq bizim materialımız ölülər üçün deyil, dirilər üçündür. Bizim işimiz bu dünya ilədir, yəni. Xəbəriniz olsun ki, 2020-ci ildə dünyanın ən ali mükafatı olan Nobelə 10 milyonluq Azərbaycandan elə bu vicdanpərəst şeyximiz namizəd göstərilib. Əmlakbaz Paşa Zad bəyimiz başqa heç kim. Sanki bu ölkədə başqa adam yoxmuş. Necə deyərlər, ey vidadi qərdişi dövrani, kəcrəftarə bax. Şeyx məsələsinin üstündən xüsusilə dayanmaq istəyirəm. Bu cür adamlar din adına Allahla bizim münasibətimizi müəyyənləşdirmək üçün postlara əyləşdiriləndə bu dindarlıq deyil, dini darlıq olur. Həmkarlarımız demişkən, nə bilim, şeyxdir də, iki dünyanın adamıdır. O zaman Hümmət oğlu Paşazadə bəy, icazə verin sizdən soruşum. Nə var Allahdan yuxarı, nə var qəbirdən aşağı? Ramiz Rövşan deyimiylə. Təfəkkür, düşüncə dəyişmir ki, dəyişmir bu hökumətdə. Birisi Kərəm Həsənov kimi təkcə Antaliyadakı 1,5 milyard manatlıq ateli ilə, digər biri isə kafe, o birisi saray, başqa birisi isə restoranı ilə xəstəli tutub. Allah baba Pünhana rəhmət etsin. Maşınını bir də görərsən ki, yarağla doludur, 2-3 dəfə gedib Məkkiyə super hacıdır, yekə intershopu var, polka arağla doludur. Ya şeyx, mülk Allahındır, 50 ildir ki din adamsız, bunu bilməmiş deyilsiz. Bu ki, vicdan işi deyil, nə olduğunu bilməyəsiz. Dəyərli izləyicilər, xəbəriniz olsun ki, 73 yaşında belə Qafqazın şeyxi vəzifəsini kiməsə qapdırmaq istəməyən Paşazadə İslam dininin liderlərindən olsa da, nə qəribədir ki, aldığı 28 medalın 13-ünü Xristiyan Rusiyasından alıb. Ya şeyx, bu nə əda deyərdim, siz axı İslam ölkəsinin liderisiz. Bəlkə bu cür tərs mənsəbli səbəbindən ölkəmizdə dindarlıq, dini darlığa çevrilib. Mətləbdən uzaqlaşmayaq, hər kəsi Allaha tapşırıb, mövzumuza qaldığımız yerdən davam edək. Bunu mütləq deməliyəm ki, əmlakbaz və vicdanın nə olduğunu bilmədiyini deyən baş dindarımız sərəncamlarla şərəf və şöhrət ordeni də alıbmış. Bəli, bəli, aranızda ayağa qalxarcasına şərəfə deyə tələsənləriniz varsa, biraz əl saxlayın deyəcəm. Bu şərəf o şərəfdən deyil. Verilişimiz yekunlaşdı. Videonu bəyənərək bizə dəstək olmağı unutmayın.
sağlıqda deyil, sağlıqla qalın.